Bugün ölkənin ən çox dinlənilən FM radiolarından biri. Azad Azərbaycan Müstəqil Radio Kompaniyasının 106 FM radiosunun fəaliyyətə başlamasından nə az nə çox düz 21 il ötür. Əməkdaşımız Mahmud Radio Kollektivinin ad günü sevincini bölüşüb. 106 FM bugün nə az nə çox düz 21 yaşını qeyd edir. Qocaman radio ən yüksək radio musiqinin bütün rəngləri kimi şüarları ilə tanınır. FM dalğasında gün ərzində ən hit mahnılar səslənir, eyni zamanda dünya ulduzları burada mütəmadi olaraq qonaq qismində çıxış edirlər. Yüzaltı FM radiosu öz fəaliyyətinə 1999-cu ilin 5 mart tarixindən başlayıb. Radio 21 il ərzində peşəkar kollektivi sayəsində öz aktuallığını qoruyub saxlaya bilib. Bu 21 il ərzində çox peşəkar aparıcılar, peşəkar redaktorlar, texniki şöbə, çox məşhur bir insanlar çalışır bu radioda. Mən fürsətdən istifadə eləmək istəyirəm. Həmən bütün bu 21 il ərzində 106 FM-da çalışan insanları təbrik edirəm. Bu dəqiqə 106 FM olan kollektivi heç bir radio məni inciməsində doğrudan biz sözün əsl mənasında yığma bir kollektivik. Bu yüzden de 106 FM seni sevirəm. 21 il böyük rəqəmdir, həqiqətən. Yəni bir igidin ömrüdür. Bir il bundan qabaq 20 yaşımız olmuşdu, yubileyimiz idi. Mən çox şadam ki, bu radio kollektivində 16 ildir çalışıram. Başda Arzu xanım olmaqla bütün kollektivimizə uğurlar arzulayıram. Radionun ad günü münasibəti ilə təşkil olunan xüsusi efir proqramına isə Cəbrail Rəsulov, Xəyyam Nisanov, Akif Süleymanbəyli, Sevda Ələkbərzadə və digər tanınmışlar dəvət olunmuşdu. Sevda Ələkbərzadə radioya xüsusi hədiyyə də təqdim etdi. Bugün mən də təbii ki, əlboş gəlməmişəm, bir hədiyyə ilə gəlmişəm. Bu antikvariatdır mənim dostlarım. Bu ilk radio aparıcıların danışdığı mikrofondur. Və bugün bu mikrofonu mən 106 FM-a bağışlayıram. Bu vaxt ərzində dünyaca məşhur Boni M qrupu, fransız DJ David Vendetta, xalq artisti Emin Ağalarov və başqaları ən yüksək radionun efirində çıxış ediblər. 106 FM radiosunu hazırda Bakı və Abşeron ərazisində, 106fm.az saytı vasitəsilə isə dünyanın bütün nöqtələrindən dinləmək mümkündür. Mahmud Rövşənoğlu, Şamo İsmailov, Mir Rəsul Cəfərov, ATV Xəbər.